Əziz Peyğəmbərə (s.ə.s) buyurur ki, orucun barəsində. Oruç tutan öz yatağında yatsa belə müsəlmanın qeybətini etməyincə Allah ibadət halındadır. İnsan üçün bundan belə bir imtiyaz yoxdur. İnsan oruc olsun, bütün maddiş şeylərdən tamamilə uzaqlaşır. Müəyyən saatlar çəkibəsində, bir neçə saat çəkibəsində. Digər vaxtlarda ə e, halal olan məsələlər, məsələn, su içmək digər vaxtda heç bir problem yoxdur ki, halal bir işdir. Hətta e, deyirlər ki, susdayanda su içmək də müstəhəb. E, amma Ramazan ayında Allah gəlir, bunu da bizə haram edir. Hı -hı. Həmin o e, hədisə qayda e, ki, deyir, oruç tutanım mükafatını mən özüm verəcəm. Hı -hı. Yəni elə burdan qaynaqlanır ki, Allah istəyir ki, bəndəsi ilə arasında özünün hər hansı bir maliyyə qalmasın. Hı -hı. Bir Allah olsun, bir öz olsun. E, bizim üçün e, bu ay qərar verib ki, biz E, bu ayn vasitəsi ilə günahlardan paçlaşaq, nəfsimizi pisliklərdən e, təmizləyib və e, Allahın rəhmətinə qovuşa bilək.